Salam, mən Xəyalə Babayeva. Bugünkü dərsimizin mövzusu söz önlərinin ikinci hissəsidir. Prepositions, the second part. Hər sözönü və onun işlədilmə qaydası ilə tanış olaq. At özündən sonra saat olarsa işlədilə bilər. Məsələn, at 2 o'clock. Əgər Biz cümlədə iki vaxt göstəricisinə rast gəliriksə, məsələn, saat 2-dən 5-ə, 6-dan 10-a, bu kimi vaxt göstəriciləri görürüksə, bu zaman at işlədə bilmərik. Onda from til, from to kimi hissələrdən istifadə edərək, məsələn, from seven, 5 til 7, 5-dən 7-yə kimi, from to ten, 6 to 10, 6-dan 10-a kimi Əvəzində saatı dedikdə ümumiyyətlə saat e, məsələn 2-dir, 5-dir, 10-dur, 10:15 dəqiqə qalıb. Bu formada deyəndə biz adətən it is ilə başlayan cümlələrdən istifadə edirik. Sadə cümlədən və e, bu halda ət işlədə bilmərik. It is 2 o'clock, it is 5 o'clock, it is half past 7, məsələm. Bu halda biz ət işlədə bilmərik. Bunu yadda saxlayın. Ət bayram ola bilər plus bayram. Yəni atdən sonra hansı bir bayram istimətl at noruz at christmas bunlar deyə bilər ki, lakin əgər o həmin o bayram adlarından sonra day holiday və yaxud da eve sözləri gələrsə, onda biz orada at işlədə bilmərik. Əvəzində on işlətməliyik. Nümunəyə baxaq. At christmas. Bir də var deyirik on christmas eve. Eve sözünü gördüyümüz üçün orada on işlətmişik. Amma 1-ci hissədə Christmas sözü tək qalığı üçün ət işlətmişik. Noon, night, midnight və dawn sözləri ət işlə işlənir. At noon, at night, at midnight, at noon, dawn. Last, next, this, every sözləri in, on, at ilə işlədilməsə də, since, till sözlərlə işlədilə bilər. Məsələn, in lost deyə bilmərik, amma since last Monday məsələn deyə bilərik. Nümunələrə baxaq. Since last Monday keçən bazar ertəsindən bəri. Till next week gələn həftəyə kimi. Ancaq last və next sözləri artikl ilə işlənərsə, məsələn the last, the next kimi işlənərsə, deməli o zaman məfhumu bildirmir və ona görə də ə, biz orada sözünü işlədə bilərik. Məsələn, at at the next e, station növbəti stansiyada, çünki mənası tamamilə fərqlidir. Növbəti stansiyada at the last chapter sonuncu kitabın sonuncu fəslində. E, bu zaman sözəni ismindən asılı olaraq qoyulur. At həm də yanında deməkdir ikinci bir mənası. Məsələn, at the building binanın yanında. At, at the bookstore kitab mağazasının yanında at mənası həm də yanında deməkdir. Bir başqa cür işlədirik, bir də süfrün arxasında əyləşmək. Məsələn, at the table. Biz süfrün arxasında əyləşmişik. We are sitting at the table. At ilə daha nələri işlətməyə olar? At müvəqqəti məkan bildirdikdə işlədilir. Lakin home istisnadır, çünki home müvəqqəti məkan deyil. Biz hara müvəqqəti olaraq gedib gəlirik? Məktəbə, işə, stansiyaya, parka, muzeyə. Bu bura bu yerlərə biz gedirik, qayıdırıq. Amma hara qayıdırıq? Daimi yerimizə, evimizə. Ev sözü istisnadır. At ilə işlənir at home. Heç bir artikl da aradə işlənmir. Aa, amma e, digər yerlərdə, qeyd etdiyim yerlərdə e, article e, at sözünü işlədirlər. Məsələn, at the station, at work, at school, at the zoo, at the museum. Əgər biz cümlədə here, there, abroad kimi sözlərə rast gəliriksə, orada sözünü ümumiyyətlə nə ətni nə də bir başqasını işlədə bilmirik. Çünki bunların özü ilə məkan bildirir. At ilə başlan ə, işlənən bir sıra ifadələrə nəzər salaq. At the bus stop avtobus dayanacağında, at the traffic light işıq forda, at the age of 5 5 yaşında at the border crossing sərhəd keçid məntəqəsində at first əvvəlcə at least heç olmasa hər halda at last nəhayət at once dərhal at reception qeydiyyatçının yanında aşağıdakı feillərdən sonra isə at işlədilməlidir. Bu feillərimiz hansılardır? to stare at kimsəyə nəyəsə baxmaq. Bir neçə feil var ki, bunların hamısı sinonim sayılır. Yəni e İ eyni mənanı verirlər. To see at bu feillərimiz to see at, to glance at, to have a look at, to take a look at, to look at. Bunlar kimi sənəyə səbaxmaq mənasını verir. To shoot at, atəş açmaq, to fire at, yenə atəş açmaq mənasını verir. To laugh at, kiməsə gülmək, getmək ləf sözündən sonra at işlənməlidir to be good at nə isə bir hansısa bir işi səriştəli bacarmaq. to be bad at bir işdə səriştəsiz olmaq. to wink at göz vurmaq. Deməli bu feillərdən sonra biz at işlədirik. Əzbərləmək lazımdır ki, testdə bir çətinlik çəkməyəsiniz. Tələbələr arasında tez-tez rast gəlinən və tez-tez verilən suallardan biri. 10 və o-vənin fərqi nədir? hər ikisinin üstündə, üzərində mənasını verirsə. Bu halda belə bir ə, təsəvvür yaradın. On deyəndə müstəvi üzərinə toxunur, təmas var. O və deyəndə ancaq təmas yoxdur. Məsələn, nümunələrlə baxaq on üzərində olanı. Üstündə uh, there is a book on the table. X İk, stolun üstündə kitab var. The picture is on the wall. Ş şəkil divardadır. Uh, burada biz nəyi görürük? Təmas. Amma o və deyəndə toxunmur. Məsələn, the birds fly over the trees, over the buildings. Quşlar ağacların, binaların üzərindən uçurlar. Üzərindən, təmas etmədən, toxunmadan sadəcə uçurlar. There is a bridge over the river. Çayın üzərində bir körpü var. Körpü çaya toxunmur. Hündürdədir. Yəni təmas yoxdur. Bu halda biz over istifadə edirik. Amma overin bəzi e, işlədildiyi məqamlar da var ki, tamamilə fərqli mənanı verir ə və on sözünün antonimi olaraq biz under-ni işlədirik. The cat is under the tree. Pişik ağacın altındadır. O və ilə işlənən bəzi ifadələrimiz bunlardır. To turn over. Səhifəni çevirmək. Dönmək, çevrilmək. To be over. Qurtarmaq. To be over. Qurtarmaq. All over the world. Bütün dünyada. Over my head. Başımdan bir fikir keçmək, başımdan bir fikri keçirmək. Məsələn Uh, climbing the tree uh, is a so that is over my head ağacın üzərinə qalxmaq mənim başımdan keçən bir fikirdir. Um, uşaqlar üçün daha çox istifadə olunan bir cümlə. Deməli, uh, o və ilə işlənən ifadələrimiz az da olsa bunlardır və bunları əzbərləyirik ki, həm mənas fərqini bilək, həm də ki uh, yerinə qoymağa bacarək. Biz bilirik ki, bəzi sözünləri yəni hal şəkilçilərinə əvəz edir. Bunlardan biri də from dan dən çıxışlı hal şəkilisinə uyğun gələn bir sözündür. Məsələn, she took the baby from me. O məndən uşağı götürdü, məndən, məndən çıxışlıq halı olur artıq ə, aldı. Taking at lakin əlimdən tutdu mənasını deyəndə əlimdən çıxışlıq bildirsə də burada by işlətmərik. Took by my hand. He took by my hand o mənim əlimdən tutdu. Burada from işlətmək olmaz. Ba işlədir. Yəni bu bir ifadə şəkildə bunu yadda saxlayırsınız. Sonra from-un işləndiyi bəzi e, qaydalar var. Məsələn, sözləri var. Bunları əzbərləmək lazımdır. Safe from əziyyət çəkmək, nədən əziyyət çəkmək. Protect from nədən-sə qorunmaq, kimdən-sə qorumaq. To stop somebody doing something ancaq ifadəsində from işlətmək olmaz. Kimsə nəsə etməkdən çəkindirmək mənasındadır. Burada tərcümədə biz çıxışlıq halı görsək də, burada from işlətmək olmaz. Uh, to stop somebody doing something. Out of odadan deməkdir. The student takes his book out of his bag. O bir istiqamət bildirən danadandır. Məsələn, tələbə kitabını çantasından götürür, çıxarır. Through içərisindən deməkdir. Bu da istiqamət bildirən sözlərindəndir. Robin Hood walked through the forest. Robin Hood meşənin içindən keçərək gedirdi. Preposition hissəsinin 2-ci hissəsi bu qədər. Sizə dərslərinizdə uğurlar. Diqqətli olun ki, testlərdə səhvləriniz olmasın. Hələlik.